Hə, yaz zəng eləmişdi, səsinizi eşitdim. Hə. Alfonsdan da. Yox, az mən Alfons deyiləm, az səsi danışma. Alfons. Xanımlar apar da. Pullu xanımlarımız var. O çağırır. Yoxsa mən nəyə gedirəm az Türkiyəyə? Bu Türkiyə tanıyıram. Gedim azam oralarda. Deyir yığdım ki, sesini eşitdim, adı boy verim. Az xanım, canlıda da eşidirdim da sesimi. Ta nə? Bax şey edirdin. Kişidə məm olmur. Niyə olmur ki? Gəl Naxçıvana. Yox, Naxçıvanı da görməmişəm. Stol əyisini dəyişdin. Atdım acıya, ağartdı biraz. Salam, necəsən? Ey, iyi. Gəlməsən Allah. Niyə yerini dar eləyirəm ay qaqa? Niyə elə deyirsən ki? Bu, qoy mən də gəzim dana. Mənim kimlə nəyim əksikdir? Bu, qoy mən də gəzim, qoy mən də dünyanı görüm. Gəl gedək Moskovaya baboş. Həqqi. Ciddisənsə gedək, bir dəfə oranı da görüm ay Türkan xanım. Ha bax. Be babuş, kendim ettim ah be babuş. Tamam, gidelim. Sevilmedim, sevmedi, sevilmedim, sevilmedim. Ah be babuş, Gəl anay, bir həftədir. ettim yüreğime keder. Həqqi deyirsən, gedəksən. Bəli, Alo, bəli. salam babuş. Salam. Babuş, mənim bir podruqam var. Hə. Adı Aydandır. Hardandır? Çünki Aydandır. Ay, ayda olur. Aydandır. Düzüm Yox, aydandır. yerdə. Ha. Bütün günü sənə baxır da, fanatsındır. Hə. Lap yaxşı. Hə, indi ona salam dedə zəhmət olmasa. Mən buradan qoy deyim. Hə, Yəqin ki ekran kaydı alırsınız. Mən buradan qızın padruqası Aydan xanıma salamlarımı göndərirəm. Bərdədən Aydana salam. Çox sağ ol babuş. Sağ ol. Bəli. İndi Türkan xanım bəs nə ayıracağıq orada ay Türkan xanım? İndi orası istidir yoxsa soyuqdur? Deyirəm dənizin qırağının zadına gedib dizimizi salaq suya. Polnu girməyək, elə dizimizi salaq da, hə, ayağımızı. Ta vannaya saldığımı gedib də suya salım da. Bütün gün bezmişəm ayağımı vannaya salmaqdan. Ayağımızı salaq dizimizə gedər suya. Orada dəniz var. Nə bilim var, mən Rusiyada olmuşam. Orada dəniz yoxdur. Niyə gedərik Krıma? Vallahi bilmirəm Türkan xanım, ta mən səninəm. Ta sən hara aparsan oraya gedəcəm. Başa düşdün orada. Mən oranı tanımıram, bir şey eləmirəm. Dəriyə deyəsən dəriyə gedəcəm, təpəyə deyəsən təpəyə gedəcəm. Dikə deyəsən dikə çıxacağam, aşağı deyəsən aşağı yenəcəm. Hara deyəsən də səninəm. Hara aparsan gedəsiyəm. Qırfı xoş gəldin. İkimiz gəzəcəyik. Apara az. O məni azdırmaz. Türkan xanım məni çox istəyir. Partif eləmə ha. İkimiz gəzəcəyik Türkan xanım. Zaman kimdir? Pərdənin dördüncü sədərəkdə dükanı var. Dördüncü yerdə o yəni. Qabaq birinci yerdəydi, indi düşüb dördüncü yerə. Məni də aparın. Gələn ay Rusiyyətə gedirəm. Oradan da ki İstanbula. Bu yaya ancaq qismət olsa, nə ayıracam, gəzəcəm. Durun bir başıma bir duş çəkimi, Allah and olsun. Ya da gömçə varsa qoyma ağzıma. Yəni, marujna da yeyəcəm. Hakikaten ağzım işləməsə dayanmır. Allah'a. 2, 2, 4 edər, bırak yakamı bırak, nənə məni dəli, duman dağlar üstüne.